Məşhur müğənni Şəbnəm Tovuzlu sosial şəbəkədə aktiv məşhurlardandır. Hazırda karantin rejimi ilə əlaqədar müğənni Instagramda daha çox aktivlik göstərərək izləyicilərini darıxmağa qoymur. Biqaz xəbər verir ki, Instagram hesabında yeni fotolarını paylaşan müğənni bu dəfə də geyiminə görə tənqidə tuş gəlib. Belə ki, onun paylaşdığı şəkillərin birində şalvarının ətəyini qatlayaraq geyinməsi izləyicilərinin gözündən yayınmayıb. Ona kaş ki şalvarın ətəyini kəstirsəydiniz, belə geyməsəydiniz şərhini yazıblar. Qeyd edək ki, müğənninin ifalarını çoxları bəyənsə də, geyim tərzini bəyənməyənlər çoxdur.